Hər kəs ki, bu dünyada xəliqd, yaradılış, zahiri yaradılış baxımından şikayəti varsa Allaha, buyursun, burada düzəlsin əbədi xəliqini. İnsan burada yaşadığı sürəcə, yaşadığı vaxt kəsiyində əbədi həyatda olan sifətini çəkir. Bilirsiniz də, imamlardan hədis var ki, sən ora insan sifətində gəl, biz şəfaət veririk. İnsan mümkün də elə bir həyat tərzi yaşasın ki, oradakı şəklini əbədi qalan, o bir aləmdə əbədi qalan şəklini insan şəklində çəkmir. Yaşayış tərzindən asılıdır insanı. Əgər bu dünyada sən zahiri quruluşundan narazısansa, burada elə əxlaq göstər, keyfiyyət, əxlaqı keyfiyyət göstər günən ki, nə olsun, orada ən gözəli sən olasan. Burada düşdüyün mühitdən, düşdüyün çevrədən, əhatədən narazısan ki, bu nə insanlardır, mən bunun arasında yaşayıram. Elə yaşa günən ki, orada peyğəmbərlərlə oturdur günən. Və s. və s. Buradakı durumundan, vəziyyətindən, maddi imkanından, vəziyyətindən narazısansa elə bir dənə həyat tərzi yaşa gələn ki, orada zəngin olasan, çox zəngin. Və s. və s. Burada nədən ki narazısan, mənəvi tərəfi düzəlgilən əbədi olaraq orada yaxşı olsun. Xəlq və xulq, xəlq sənin əlindədir, zahiri. Görünüş. Amma xulq, əxlaq sənin əlindədir. Sən bunu düzəltə bilərsən.